Mən istəyirəm vaxt itirmədən biz bu cinayətlərlə bağlı dediyimiz kimi danışacağıq, zənglər də qoşulacaq, sorğunu da indi təqdim edəcəm və tamaşaçılara deyəcəm Instagramdan daxil olsunlar. Amma burada Afət xanım oldu. Afət xanım oldu. Mikrofon bir dənə ötürək Afət xanıma. Afət xanım və yoldaşı da orada əyləşib. Ailə qurandan sonra oğlu onu evdən çıxardıb, atasını mikrofona. Yox, iki ailə qurub bu xanıma ikinci dəfə və bir cinayət də var bunun içində və onu evdən çıxardım. Söhbət odur və indi bu kişi də qalıb neçə gündür çöllərdə orada-burada qalırlar. Afət xanım 2 aydır. Niyə buraxmır evə konkret? Konkret bizdən kartı tələb elədi. Kart tələb eləyir. Bəli, mənim kartımdan yoldaşımın kartı. Suallarınızı verin, mən bir zəngi qoşum. Ümumiyyətlə, səbəb nə oldu sizin övladınız sizə evdən çatmaqda? Qısa bir məlumat verə bilərsiniz. Yox, ev kimindir? Onun öcə övladıdır da, evlənir, baxın. Kişiyə verirsinizsən, kişi danışsın. Aha, Ona sizin yox, əminin evladıdır. Bəli, bizim ancaq kartı... Ev kimindir? Ev kimindir? Ev mənim adım. Kimin adınadır? Mənim, Dünya Malı Təmirəzov. Mənim adım adı ev, hər şey. Deyə, kartı ver mənə, biz arxan olaydı, işimizə başlayın. Dədəsinə də zəng elədim, dedim ki, qızma denə, qızım belə hərəkət edir. Bu məktəbdən gələndən sonra gəlin, qız, nəvə, üçü də daraşıb, çırpır bunu qapıda. Dədəsinə də zəng elədim ki, qızma tərbiyə ver. Dedi, kartı ver qızıma, qoq qızım sakitləşsin, ondan sonra da onunla da işi olmayacaq. Ondan sonra o işində biləcək. Biz də bazarlıq eləyik, həftəyə iki dəfə bazarlığa gedirik, gətirir aynıyonu, hamısı ona veririk, o pişirir, rahlayıb verir. O qanun eləmədi, desən aynıyonu da axsəmə 300 kilometr yoldur, oraya gedir məktəbdən, işləyib gəlir, deyir, kartı genə də verir, pulu da mənim özümə verir. Bunu sizə deyən gəlindir də, belə başa düşdür. Sizin oğlunuzun həyat yoldaşı. Həyat yoldaşı, bəli. Kart nə kartıdır bəs? Mənim kartımı deyib verir mənə, onu da pılın deyib verir mənim özümə. Başa düşdüm. Yəni, sizin oğlunuz nə deyir bu haqda bəs? Heç sət deyəmək. Deyib kartı verir bizə. İndi belə deyək də, sizin bu xanımla ailə, neçə müddətdə ailə qurmuşsunuz? Bir il, dörd ay. Bir il, dörd ayda neçə müddətdir bu evdə yaşamışsınız? Belə gələndən elə bu hadisə var o. Bəyəm, siz ailə quranda indi oğuldur da, baxmayın, yəni uşaq deyil, artıq böyük bir, o da bir ailə sahibidir. Siz bir ailə quranda heç olmaya bir oğlunuzu çağırdınız, otuzurdunuz, bir məsləhətləşdiniz, belə deyək, bir növ oğul kimi razılıq aldınız mı ki, mən ailə qurmalıyam, mən artıq, məsələn, hərənin öz ailəsi, mənə də baxan lazımdır. Bu tərzdə bir danışdınız, bir razılıq aldınız mı? Çünki mən bu sualı niyə verirəm? Bəzi vaxtlar insanlar, bəzi valideynlər, istər ata tərəfdən, istər ana olsun, gedirlə, deyir, bu mənim hüququmdur, mən ailə qurmalıyam. Amma başa düşmür ki, bəziləri, başa düşmür, onun qarşısında bir övlad var, artıq o uşaq deyil, o böyük bir ailə sahibidir, əqil sahibidir, ağıl sahibidir. Avtomatik olaraq onlarla bir razılıq almaq lazımdır. Xüsusən düzdür, bu qız tərəfindən, qız uşaqlarında bir çox biruzə verir, amma oğlanlarda da var. Siz heç olmuyor, çağırdınız, əyləşdiniz, biz danışdınız, bir razılıq aldınız mı ki, bəs mən ailə qururam və mən bu xanımı evimə yətirirəm? Yox, o bizə oğlan... Deyirsiniz, icad... Bəlkə orada mikrofon birin, verin bir... Yəni, bir dəqiqə, Kamil dayı, nəyə istəndin yenə? Məqsədim nədir? Məqsədim odur ki... Sözdür, olan şeydir bu hamısı. Hacıyadır iradınız. O, iradım hacıyadır, bəli. Hacı düz danışmır. Ona görə düz danışmır ki, bizim yerdə buna deyirlər ki, mollalıq edirsən. Bizim yerdə bu sözü, bu cavabı odur. Amma... Yox, çox, o sözü düzdür. Ata, qardaş. Ağıllı adamdır, molla boşboğazlıq eləmək. Burada boşboğazlıq da eləyən yoxdur. Sadəcə üzr istəyirəm. O oğul, sizin oğlunuz bir şəxsiyyət kimi, sizə ona şəxsiyyət kimi qiymət verməsəz, üzr istəyirəm, şəxsiyyət kimi, övlas kimi qiymət verməsəz, onu saymasaz evdə, o da sabah sayıb. Oğul atanın evində yaşayır. Təbii ki. Sən ataya tabi edir bu saatda, atanın yanında olursa. Amma... Ata oğla tabi deyil.
Ona görə də bu sözləri deyəndə, efirdə bu sözü danışanda, cəmaat eşidəndə biabırçılıq olur. Axı, mən sözümün əvvəlində dedim ki, baxın, yəqin siz mənim sözümün əvvəlində yəqin dinləmədiniz, fikiriz başı yoxdur. Mən dedim, bəzi valideynlər, o uşaqların məsləhəti olmadan, daha doğrusu, o biraz da açaq bu sözü, uşaqlara bir şəxsiyyət kimi otuzdurub qarşısında axı başa düşün. Bu insan bir ailə sahibidir, o özü də bir atadır. Özü ata olduğu kimi başqa yad bir xanımın bu evə gəlməsində oğlun da razılığı olmalıdır. Düzdür, razılığı olmasa o demək deyil, o evlənə bilməz. Xeyr, hüquq cəhətdən demirəm, sadəcə mənəvi baxımından övladı sabah, övladın əlindən ona bir hansısa bir bugünkü bu problemlər ki var, o problemlər ona qarşı tərəf gəlməsin deyənə övladını şəxsiyyət kimi bilməlidir, şəxsiyyət kimi hörmət olaraq ondan çağırıb, otuzdurub övladı ilə oğul kimi yox, bir insan kimi, bir şəxsiyyət kimi söhbət eləməlidir ki, oğul, mən bu işi görürəm. Çünki el arasında, büyünərim, fakt hamı razı olar mənim bu sözümdən, əksəriyyəti deyə hamı da deməsə, el arasında büyünərim, ikinci dəfə ailə qurmaq və ikinci xanımı o evə gətirmək həmişə problem yaradır. O problem yaranmaması üçün mən demirəm ki, baxın, mənim sözümü o tərəfə yozmayın, xaric edin. Mən demirəm ki, oğula məsləhət eləməsən. Yox, sabahki problemlərin qarşısını almaq üçün ata böyülü eləməlidir. Oğlunu çağırıb böyük kimi başa saxlanması üçün oğul, mən bu işi görmək istəyirəm. Oğul, yaxşı oğul atanı... Eləməyin, oturub orada. Yaxşı oğul atanı saxlayar və atıya dəvət eləyər ki, ata, yolda həyat yoldaşın ölür. İstiqamət verməyin. Sənin baş istiqamət verər. Bəli, çox gözəl vurladınız. Amma o işlər yoxdur, ona görə kişi oğluna məsləhət eləməlidir. Aydındır, Kamil də, aydındır. Belə mənim sözü... Təəssüf ki, bir çox bəziləri belə deyil. Onun etdiklərinin qarşısını almaq üçün ata böyülü eləyib, onun şəxsiyyət hesab eləyib, onu oturub qarşıda dayanıb söhbət edib. İndi biz danışırıq, amma iki gündür burada danışmırlar, sadəcə buradadırlar. Bəhruzu da bir dinləyək. Çünki biz lazım olsa təbii ki, vəkil də ayıracaq, bölgə üzrə vəkillərimizdən ayıracaq. Bəhruz, hər vaxtın xeyir olsun. Hər vaxtınız xeyir olsun, Amir müəllim. Necəsiz? Çox sağ olun, siz necəsiz? Yaxşı olasınız. Bəhruz, necə bir atadır? Vallahi, mən baxıram indi buradan sizə və mən utanıram ora o çıxmağına və o, bəlkə də orada oturanlar bir savadlı bir insanlardır hamısı. Bəli. Və o kişinin və danışığından hiss eləyərsiniz də, qadının da və kişinin də. Yox, nə baş verib ki, bu adam deyir? Nə baş verib deyəndə o kişi bu dəqiqə ad familiyasını və yaza bilmir. O kişini o vəziyyətə qoyan, o kişini o studiyaya çıxardan o qadındır. O kişinin evdə bir qızı vardı, bir nəvəsi vardı. O qızına və o uşağa və yəyə durmur. Qızının başını vırıb qapıya baba yarıbdı. Bu kişi? Onu kim eləyibdi? Hə? Arvat döcübdü. Arvat. Gəlini va döcüb. Bəli, o elədiyi şeyləri atırını va bizim üstümüzə. Hə, ekspertdə rəy var, va Cəlləbad və rayonunda. Xahiş edirəm sizdən, bir maraqlanın onunla. Veriləcək, sorğu veriləcək. Yaxşı. Bəli. Cəllabad məhkəməsində də var, prokurorluqda da vardı, polisdə də vardı, Uçaskovdə də vardı, bələdiyyədə vardı. Evlənəndən sonra bu vəziyyət oldu da, hə? Onun danışdığı konkret hamısı yalandır, o qadının. Yox, evlənəndən sonra oldu Bəhruz bulan. Qardaş, mən 8 aydı Moskvadayam mən. Aha. Araşdıra bilərsiniz, o qadının adına mən pıl da vırmışam, pıl da göndərmişam. O qadın bizim həyətdən satıb, soğub, neçə minlik, bax həyətimizə, bax malımızı uğrayır. Malımızı, bax yoldaşımın qızıllarını uğrayır. Bacımın qızıllarını lambarda qoyub. Subut deyə bilərəm sizə onu mən. Bir vəkilimizin sualı var. Bir dəqiqə, Bəhruz, buyurun. Bəhruz, siz bundan bağlı əlinizdə nə sübutunuz var bu uğurluqla bağlı? Mənim əlimdə onunla sübutum çoxdur. Məsələn? Məsələn deyəndə, yəni ki, faktiki bacımı... Məcbur, qızının, uşağının qolunu yandırıbdı, işgəncə verib buna. Aparıb rayon, Cəlləbad rayonunda qızılların orada şey qoyub, nə deyib bu, zalog qoyubdə, lambarda qoyubdə. Pul götürüb oradan. Mən indi atanızın... Bir ailənin evin yıxıb burada o. Bilirsiniz nətərdə? Boşatdırım onu. Sizin indi atanız çıxışında bildirdi ki, o ev onun mülkiyyətindədir. Sizin ixtiyarı çatmır axı onu? Mənim ixtiyarım yoxdur. Bütün ev işi, hər şey... Ev atanızın mülkiyyətidir. Sabah atanız sizi o evdən çıxarda bilər. Bilirəm. Atama mənim canımdır və qurbandır. Ev işi, çölü var. Hamısı o kişinindir. Amma o kişini yoldan çıxardır, o arvatdır.
Arvadın məqsədi budur ki, yoldaşımla məni, bacımı, bacımın uşağın, kişinin qızın yəni ki, evdən çıxarda, özü tək, o, onun fikir ancaq odur ki, bu mülkə yiyə durmaq istəyir. Mülkiyyət yiyə durmaq istəyir, yəni siz atanızla o əgər ailə həyatı qurubsa, mülkiyyət barəsində sərəncam verməkdə onlara keçib. Yəni istəsə siz çıxarda bilər, istəsə başqasına sata bilər mülkiyyət. Yəni siz o məsələlərə qatıla bilməzsiniz. İndi bir axsaqqal çox doğru dedi biraz öncə. Yəni sizin öz övladlıq borcunu idi bu kişi evlənənə qədər, yəni siz bəlkə ehtiyac qalmazdı evlənsin. Yaxşı baxsaydın atana, heç evlənməzdi. Və atama mən yaxşı çox baxmışam. Prosto atam mən dediklərimi və qadının və sözü ilə gedir. Bizi verir, qadının ayağına verir. Neçə övladsınız, ay Bəhruz? Biz 8 övladıyız. 4 bacıyız. Yəni, hamınız razı idiniz ki, bu evlənsin bu kişi, yoxsa? Bizim heç xəbərimiz yox idi. 8 il. Ay bala, 6-dır, 8-dir. 8 övladım var. Axsaqqal, neçə övladınız var? 4 qız, 2 oğlandı. Və atan 4 qız, 2 oğlum var, sən deyirsən ki, 8. O da 4 qız, 2 oğlan dedi Bəhruz. Hə, Bəhruz? 4 qızdı, 2 oğlandı. Üst-üstə gələndə 6 eləyir, ay Bəhruz. 6-da 6, burası həyəcanlıyam, bağışlıyorum mənə. Olsun, olsun. İndi qərar nədir, yəni... Məllim, o qadın elədiklərin demir. Bildiniz. O anca öz xeyrinə çıxıb orada sualı, yalan çıxıb ifadələri verir. Xamsi nikahınız var. Onda bir dənə sualı verin, xaç edirəm sizdən. Deyin ki, bu dünya malının qızını, qızılların hara qoymuşsan, hara aparmışsan, nə məqsədinə? Xamsi nikahınız var yoldaşınızın, rəsmi nikahınız var. Təzə girmişim. Hələ ərzə verimsə, rəsmi var. O qadının, Amil müəllim, o qadının niyyəti odur ki, bizi burada atamızla bir-birimizə vurmaq istəyir və bu evə, bu mülkə, bu həyat-vaziyyə yer durmaq istəyir. Onun fikir ancaq budur. O, bu niyyət, ona ailə lazımdır. İndi o evdə kim-kim yaşayır, Bəhruz? Kimlər qalır atamız? Bu evdə bacım yaşayır və o bacımın da yanına qalmaq mənim borcumdur. Bir kişi qızına yer durmursa, çıxıb oraya çıxıb o arvadın yanına. Mən nə deyim, valla ona mən? Mən utanıram bu rəqiqə. Ona sual verdənən qızı ərin içəri otur. Ərinə də zəng edir. Bizə maraqlı deyil, maraqlı olur. O da bacım ərinə məcbur boşatdırıb. Onunla ərinə zəng edin. Dön, görün, onu mən boşatdırmışam. O yediyi dua bizə yə durmuş. Onsuz da. O ancaq bu ailəni dağıdı və bu evi eşicə, hər şeyə yə durmaq istəyir. Onun fikri budur. Sizin evinizdə nə var mən yə durmaq? Siz yəqin ki, onun danışıqlarından hiss edəyəsiniz də. Kişiyə baxırsan, kişiyə iki kəlimə sözü deyə bilmir orada. Kişi danışa bilmir, bəli. Bəli, kişi heç kart tanımır. Onun qabağına 5 dənə kart atıb, görə mən o kart tanıyır, mən ne edirəm onun kartdan? Bəs nə olsa sən kişini belə rahatlıqla evə buraxarsan, şərtin nədir? Kişi qadınsız gəlsin, qardaş, o mənim hə gözüm üstə onun yeri vardır. Kişidən sonra çıxan qadın gələndən bir ay sonra sənin kartı 1500 manat banka qoyub pıl çıxardım. Noxud əkdə bir parkətdə. Nəyə görə? O noxuddan bir qan əkdə. Nəyə görə? Sənin borclərinə görə. Onun borclərinə görə. Bəs deyil mənə elçi gəlmişdi Bəhruz. Hər səhə çıxıb orada sizə deyir ki, vəkil tutmuşduq, bizim işimizə baxan yoxdur, bizdir. İndi valla bir nəticə siz çıxardım da, o da bunun bu danışıqlarından. Mən nə deyim valla? Bəhruz, deyir mənə elçin olar gəlmişdi, Bəhruz özü gəlmişdi. Yaxşı nə inəşi, mən yalandığım, şıram evləşilər gəlir. Bax, bunun faktiki qızı, batısı bu dəqiqə bax zəng edir sizə. Kətdən bax neçə nəfəri bax zəng edir. Yox, Bəhruz, ay Bəhruz, Bəhruz eşdi sən mənə. Bu xanım deyir ki, özü gəlmişdi mənim qapıma ki, gəl atamdan evlən. Bəli, bəli. Sən getmirsənmi xanımın qapısına ki, gəl atamla evlən deyə? Mənim xəbərim yoxdur. O arvar, o xanımı haradan tapıb, nə qayırıb, nə inəyib. O gətirib, o bəli, bəli. Yox, biraz bundan qabaq. O xanım bura. Bəhruz, Bəhruz, bir dənə icazə ver, Bəhruz. Bəli. Atan ailə həyatı qurmaq üçün birinci növbədə, belə deyək də. Oğla müraciət edir, bəli. Kimə müraciət edir? Oğlu nədir, oğlu nədir deməlisə? Oğlu, yaxşı. O sualı sonra verəcəm. Əsas mənim məqsədim budur ki, o yaralı yerdir. Bu xanım sadəcə burada o reaksiyala verir. Bəli suallar var. Ay, qardaş. Şöyə bir kafona de. Gözlə, Bəhruz, gözlə.
yaxşı. Davam edəyəm. Bəhruzda sualım budur ki, Bəhruz, sənin atan evlənəndə sən hardaydın? Xəbərin var idi? Yox, bu xanım iddia edir ki, sən gəlmişsən bu xanımın qapısına ki, mənim atam təkdir, gel gidək mənim atama xanımlıq elə. Atan da iddia edir, anan da iddia edir. Sən bir oğul kimi necə münasibət bildirərsən? Bəhruz! Ay Bəhruz! Söhbət yaxşılar üstə getmir. Biz kiməsə nə yaxşı deyə bilərik, nə pis deyə bilərik. Eşdirsən mi Bəhruz? Yox, xeyr. Qulaq as Hacının sualına. Hacı bir daha bir deyir. Bir də təkrar edirəm. Bəhruz, atan da iddia edir, anan da iddia edir ki, sən oğul kimi, daha xanım da, yəni atavın həyat yoldaşı. Sən bir oğul kimi düşmüsən qabağa, gəlmisən bu xanımın qapısına, demisən ki, gəl mənim, atama xanımlıq elə, atama bax. Sən özün, belə deyək də, elçi yetmisən atan üçün, düzdür ya, yox? Atan da bunu iddia edir, xanım da iddia edir. Düzgün getmişəm səhər, o xanım əgər gəlib burada, mənim evimin içində qapıya niyə kilit vurmalıdır? Yox, o, sən mənə sualdan sual cavab vermə də, mən sənə sual verdim, cavabı getmisən, getməmisən. Getmişsən o xanıma, xanımı almaq üçün getmişsən ya yox? Bəli, atam məndən xəbərsiz o xanımı kiminsə əli ilə tapırdı. Yox, sən o qapıya getmişsən, getməmişsən? Mən getmişəm o qapıya. Dünən getmişəm. Söhbət ondan gedirdi. Sən getmişsən səyər, hər halda bu xanım da gəlibsə sənin qapıba, sizin qapı uzağa, o bir növ sənin üçün ana olmalıdır və ana öz tərəfindən də ana olmalıdır. Sən də ona bir ana kimi hörmət etməlisən. Niyə? Sənin qarşında atan var. Atan o, qulaq az. Atan olduğu üçün indi ailədə, əksər ailədə, Bəhruz qulaq az. Əksər ailədə söz söhbət var. Bir-birini başa düşmürlər. Biri savadsızlığa yozur, biri məsuliyyətsizə yozur, biri dünya görüşü yoxdur, birinin qazancı yoxdur. Nə? Bunlar əksər ailələrdə bu problemlər var. İndi atan da gəlib bura qardaş, deyir ki, mənim pul kartımı alır ki, ver, ondan sonra özü sən yox, sənin yoldaşın, iddia olunur, sənin yoldaşın, pul kartını alıb, qardaş qulaq az. O xanıma sual ver görə mənə, Bakı şəhərində, klinikalarda, xəstəxanalarda həkimlər necə iş görürlər? Nə? Yəni həkimlərə verib də pulu? Yox, o deyir ki, güvə həkimlərə mənim borcum var idi, gəldi ki, mən ona pul verdim. Yəni, nisiyə iş görürlər. Nisiyə iş görürlər. Mən nə deyirəm, sən nə deyirsən, yaxşı. Sən mənim bir sualıma bir cavab ver, Bəhruz. Hacının sualına diqqətlə qulaq at, Bəhruz. Burada iddia olunur, Bəhruz. Sən sualdan qaçma. Burada iddia olunur, atan da deyir, xanım da deyir, atavın həyat yoldaşı da deyir ki, sən pul kartın, daha doğrusu sənin həyat yoldaşın pul kartın bunlardan tələb edir ki, al verin, ondan sonra evə daxil olun. Xeyr, elə bir söz olur. Yaxşı, bən indi sən bu atavın öz evidir, öz halal mülküdür, halal pul ilə tikdir deyə bilmirəm aldığı. Nəyə görə sən hansı iddiyana atavı evə bıraxmırsan? Qardaş, bizi Allahdırlar. Atamın qulluğun deyən liboy vaxt, atamın qulluğun deyən, mənim o borcumdur. O sənin borcun yox, o sən onu etməlisən. Sən onu etməlisən, iki gözün görürsə, sən atava da boşdursan, anava da boşdursan. Atan nə peyqəmbərdir, nə imamdır, səhvi də ola bilər, həyatdır. Amma sənin bu amma iddia, sən hansı iddianlar, hansı, belə deyək də, sizinlə fikrimi biləyim ki, atavın öz halal evindən sən nəyə görə öz atavı evə bıraxmırsan? Mən onu demək istəyirəm ki, atamı lap çox istəyirəm. Bu evi ki, hər bir şey onundur. Amma atanın yolunu çıxardan o qadındır. Və yalan iftiralarla çıxıb oraya. Atanın elə bax, danışığından hissedirsiniz orada. Elə atanın elə danışımı. Yaxşı, maraqlanırsan mı, harada qalır bu çox istədiyin atan? Bəli. Maraqlanırsan mı, bu çox istədiyin atan harada qalır? Niyə maraqlanmıram? O bizə yaxın durmur. O arvad onun qulağını elə bə doldurur ki, o bizi düşman kimi görür. Bəlkə bir sülh yolu ilə həll edə bilirsən demək. Yaxşı, mən yalan deyirəmsə, əgər bütün bu kənd, bu hamısı bilir. Yox, indi bu məhkəmə onsuz da olsa, vəkil verilirsə, o köçürüləcək də ora. Onda necə olacaq, ay bəhəz? Məllim, bir söz deyim, o qadını bu kətdə heç kim həyətə qoymur. Hətta atam işlədi ki, yeri var idi burada, o sizə dünən deyirdi firma. O firmanı yersə onu orada mı çıxardım da? Deyib ki, bu qadın bura gəlməsin. Yox, indi bu iddianı siz edirsiniz, yəni o demək deyil, bu doğrudur. Yox, mən atama günahlar sayılır. Da iddia edir, atan da iddia edir. Biz məcburuq, belə deyək də, bir növ hörmət mənasında. Bir-birdən. Qulaq az.
Məcburuq, hörmət mənasında atıya hörmətlə, sözünə hörmətlə yanaşaq. Amma o demək deyil ki, o da düz deyil. Və o demək deyil ki, sən də düz deyilsən. Yox, sən də düz deyil, ola bilər ki, bəzi şeylərdən yanlışlıqla deyilsən, həyəcanla deyilsən, bir aldı, dört bacı, iki qardaş, səkiz deyən kimi o, bəzi yanlışlıqlarda ola bilər. Və var da yanlışlıqlar. Amma nə olursa olsun, nə olursa olsun, atavun şəxsi evidir. Sənin nə ixtiyarın var? Mənim nə ixtiyarım var bir övlad kimi? Qulaq as, ay ki, qulaq as da. Mənim nə ixtiyarım var? Sənin nə ixtiyarın var? Atavun şəxsi evini atavu buraxmayasın. Mənə bu maraqlıdır. İndi mənə bax, net şəkildə bu suala cavab ver. Nə ixtiyarın var ki, sən öz atavu, o xanımı qoyduq evi kənara. Səbəb sənin atandan. Sən isə atama canımda qurban. Sən, sən o qədər atava, o neçə yaşın var? 42. 42 yaş ərzində bəlkə də 42 min dəfə atıva ziyan vurmuşam. Ha vaxtı atın başına qalxıb, bütün ziyanlardan da bir ata kimi sənin qarşında olub. Düzdür? Daha doğrusu isə arxanda olub, çiyinlə. O deyir bir məsəl var, əlin nə qədər çiyin, sənin çiyinindədir, bütün dünya fəth eləmişsən. İndi sənin atan, necə deyim, hansı bir, necə deyim, sən hünərdəsən ki, ata evdən qovursan? İndi qoy, mən də sizin bu sualları mən verim də bəzab. Ata axı. Ata axı öz fikri ilə o sözləri demir axı. Atanın yanındakı qadın doldurub onun qulağını və bizi düşman kimi görür. Atiya bunlar üçün mənə. Atiya o qadın kimdir ki? Və kimdir ki? Deyir ki, qızların sənə zəng edirsə atma telefonu və sən qızları o zəng eləməklə. Yaxşı, nə qızlar, ya siz nə, necə? Yaxşı, baba, ya, bu nə deməkdir yaxşı neynə? Onun da... Yaxşı, ay Bəhruz, çox şey eləməyə uzatmayaq, amma Bəhruz, neynəsə, bu qadın bəs hansı addım atsa onu bağışlayasın? O qadınsız gəlsin atan evə, gözüm üstə onun yeri vardı. Bunu şəxsən mən deyirəm. Amil mənim, bir iki mənə sual verə bilərəm. Mən Rusiyadan gələndə, Moskvadan gələndə, bura məhzəzin yoldan atan evdə yoxdur. Gəldin, gördün, yoxdur kişi. Bəli, bəli, 28-i mən gəlmişəm bura. Qaçırmışlar. Dünya malı. Bəli, yox edə bilərsiniz. Dünya malı kişi, o həmin ev sizin birinci həyat yoldaşı rəhmətə gedib yaqında. Bəli, rəhmətə, 6 ildir rəhmətə gedib. 6 ildir rəhmətə gedib. 6 ildir, 7 ildir gedib. 7 ildir. Allah sizin rəqəmlərə inanmırlar. Görürsən, bunu sabahsızlığa görürsən gəlir. Həmin ev nə vaxt əldə olunub? Ay qardaş, deyirəm, heç birinizin rəqəm hesablamasına inanmırıq. Həmin ev nə vaxt əldə olunub? Bəli. O ev nə vaxt əldə olunub? Yəni tikilib, mülkiyyətə alınıb. Bunlar dediyi rəqəmlərdən birini çıxın həmişə. Evi nə vaxt əldə edibsən? Evi? Çox, 80-i neçə deyil də belə. Evin kupçası var. Kupçası yoxdur, sənəti var da. Bələdiyyəsi var. Bələdiyyəsi var. Köhnə evlərdən də. Köhnə evlər. Amirəli, burada qanunvericiliyində belə qanunvericiliyində əslində bu yoldaş ki var, Bəhruz. O rəhmətli anası, o evin yarısı dünya malının keçmiş arvadının. Yer qoymuram da. Yox, yəni o deyili qoymuram. Amma yeri gəlsə qanunla onun da payı var. Təbii, mən deyirəm, vəkil ayıra bilərəm bölgədə. Amma bir məqam var. Bəhruz belə bir söz işlətdi ki, kəhdə heç kim istəmir. Bəlkə hamısı qohumdu kənd bir-birinə. Hədə ona görə, bəs orada necə gedib qalarsınız? Yaxşı, mən yalan deyirəm, sizə bu kət... Sizə bir söz deyim, o kətdə danışan, bunların tərəfini saxlayan Ağaməlidir, bunun anasının əmsidir. Röşəndə ailəvi, o bunların dostudur, yaxın dostudur. Gəldi keçdi, qonşumuz Sərfinaz əsgərdir, odur bunların tərəfindədir, mən yeri ilə deyəm. Demək olar ki, bir də bibisi tamam. 4 ya 5 dəfənin adını çəkdiniz, hamısı bunlar tərəfədir. Gəlin düzün, bu tərəfin danışaq, qulağa. Gəlin bu tərəfin danışaq, qulağa. Qulağa. 4-5 nəfər adın çəkdiniz, hamısı bunlar tərəfdir. İndi gəlin belə bir şey deyək. Ay qardaş, gözlə də bir dəqiqə söz verəcəm. Necə oldu ki, nə problem var ki, axı baxın, nəsə burada gizli bir dənə bağlı bağ var. Nə problem var ki, hamısını süzə gəlir. Yox, bunlar... Ben indi Bəhruzu bir axtdan üstünə gedirəm. Onu bilməyəm. Qəlbimdə o söz demirəm. O Bəhruzun bir yaxdan üstünə gedirəm. Amma xanım, burada nəsə bir dənə bağlı düyün var. Bu nə düyündür ki? Xanım, Bəhruzu xəttdən alaq, birazdan qoşacaq, amma çarıq boyu bir dəqiqədə bu Öcəy ana misalı gerçək olub. Statistika, Instagram...